göre 18-17, 19 yaşında sevən insanlara bir romantik sevgi de obusulara biraz başka bir bakalım. Romantik sevgide ağlın yeri olmur. Ne mənadır? Mesela o yaş dövrümüzü yadımıza salsa, her birimiz namus sevmişik de. Həmin məqamda, sen filan kesi sevirsən, oyla bir yerde olmağı istiyorsan, evlenmek istiyorsan, evlenmek istemiyorsan, fərqi yok. Həmin məqamda görürsən, özümüz yadımıza salaq. Hansı birimiz düşünmüşük ki, bu sevdiğim kadın ya kişi ki var, bunu ilə mən bir yerde olsam, görürsən, xasiyyətlerimiz uyğun gələcək, görürsən, dolana biləcəyik, görürsən, dil tapa biləcəyik filan, yox. Deməli, romantikanın köşündə nə deyilir romantik sevginin? Sən müəyyən yerə qədər görürsən. Ondan o tərəfə, gözün götür, yəni gözün baxışı götürmür. Necə ki, misal üçün, həbsxanada yatan adam romantikdir. Niyə? Çünki həmin məqamda adamın yalnız bir fikir var. Buradan qutarım, buradan çıxırım. Çıxandan sonra belki daha pis olacaq ya, onu fikirləşmirsən. Mənim şəxsən özümü yadıma gəlir ki, biz əskərlikdə olanda bizdə uşaqlar vardı ki, hətta hər gün günləri sayırdılar. Bina qorqoca bir gündə keçdi, bir gündə keçdi. Yəni bu adamın baxış uzaqlığı əskərliyi bitirən günə qədərdir ki, bitsin canım qutarsın burdan. Bitəndən sonra nə olacaq? Onu düşünmürsən. Sevgidə də elə. Mən bu adamdan bir yerdə olum, yəni vüsala yetim. Vüsaldan sonra nə olacaq? Onu heç vaxt düşünmürsən. Yəni romantikanın kökü budur. Leyli Məcnunda da bizə elə sevgi təqdim edir Nizami. Yəni müəyyən yerə qədər, yalnız vüsala qədər düşünən, ondan o tərəfini düşünməyən, heç bir insan ziddiyyəti üzərində qurulmayan, sırf yeniyetmə hisslərinin və onun yaratdığı, belə deyilir, sonra maceralar, hadisələr, hisslər, duyğular. Bəs Xosrov Şirində biz nə gördük? Xosrov və Şirində elə bir hikmət var ki, o Nizaminin öz təbirinlə desək, söz yığınağından qaçan bir şəxsdir Nizami Gəncəvi. O bir sözü yüz yerə bölməyib, yüzü bir eləyib. Və o yüzü bir eləməklə, düzdür, poema kifayət qədər böyük poemadır. Necə təsvirlər var, necə mənzərələr var, necə məktublaşmalar, hikmətlər açılır. Amma hamısında bir hikməti çatdırmaq istəyir. Bax, o hikməti tutmaq üçün onu deyir. Mühiddin İbn Ərəbinin kitablarını tərcümə eləyən və onu şərh eləyən Avni Konuk deyə bir mütəfəkkir var. O deyir ki, günəşə birbaşa baxmaq olmur. Mütləq o günəşin qabağına bir bulud keçməlidir ki, sən o günəşə tərəf birbaşa baxa biləsən. Gözəl təsvirdir. Bax, o şəkildə, yəni Nizami Gəncəvi elə bir hikməti, elə bir parlaq bir günəşi göstərir ki, ona baxmaq üçün mütləq önünə o buludları çəkir, o sözləri də gətirir ki, o sözlər də var, o gözəl mənzərə də var. Şirində hər şeydən öncə. Orada məhz o ruhun, ruhların qarışması var. Və Nizami Gəncəvini bilən bilir ki, Nizami Gəncəvi özündən əvvəlki bütün hikmətləri bilib, fəlsəfəni bilib, oxuyub. Bunu onun başqa poemalarda sübut eləyir. Qədim əfsanələri bilib və bütün bunlarla yanaşı, deməli, o qədim fəlsəfəni, o ana xətt var, qədim Çin fəlsəfəsindən gələn in-yan, qadın və kişi başlanğıcının bir-birini tamamlaması, işıq və qaranlığın bunların bir-birini tamamlaması və burada sərt və yumuşağın bir-birini tamamlaması. Bütün bunların hamısını elə gözəl qələmə alıb ki, elə çatdırıb ki, Nizami, elə məhəbbət dastanı kimi oxuyursan, məhəbbət kimi də hopdurursan canına. Xosrov Şirində biz indiyə qədər, misal üçün, romantik gözlə baxsaq, o baxışla ki, saf sevgi var, bu saf sevənlər bir-birinə qovuşmaq istəyirlər filan. İndi sual oluna bilər, Xosrov ümumiyyətlə Şirini sevirdi, sevmirdi. Yəni, əgər Xosrov Şirini sevirsə, niyə evlənmədi ona? Yəni, heç bir mani olmadığı halda, heç kim bunların qarşısını kəsmədi. Niyə getdi başqası ilə evləndi? Və yaxud Şirin Xosrovu sevirdisə,
Niye belə deyək də onun muradına çatdırmadı, ondan imtina elədi müəyyən məqamlarda. Yəni romantik sevgi artıq bu suallara cavab verə bilmir. Çünki romantik sevgi deyir ki, bu insanlar bir-birini sevirlərsə, bunların bir yerdə olmağına mane olan şey yalnız kənar səbəblər olmalıdır. Kənar səbəb yoxsa bunlar qovuşacaqlar bir-birinə. İndi gələk artıq düşürük sevginin psixologizm mərhələsinə. Yəni sevgi və xarakterlər, psixologiya, düşüncə. Nizami burada qəşəng bir üç bucaq qurub, Xosrov, Şirin, Fərhad. Və üç sevgi modeli göstərib də bir qadın sevgisi kateqoriyası, iki də kişi sevgisi. Və bu sevgi modeli çox maraqlıdır ki, həm Yunan mədəniyyətində çox güclü işlənib, həm müasir dövrdə. Məsələn, bugün bizim kinolarımızın, seriallarımızın, məhəbbət romanlarımızın çoxsu o qədər bu modelə yaxın bir şeydir ki, yəni elə bir ki, Nizaminin Xosrov şiirini sırf bugünkü estetika ilə yazılmış bir şeydir. Və mən sizə deyim ki, məsələn, nə vaxtsa Nizami əsərləri haqqında filmlər, seriallar çəkilsə, ən buna uğurlu material verən Xosrov şiirindir. Müasir dildə ona yumşaq güc deyirlər və o sərt gücdən daha böyük qiymətə, dəyərə sahibdir. Yumşaq güc mədəniyyətlə, musiqi ilə qabaqdakını işğal eləmək. Bax, Nizami Gəncəvi o yumşaq gücü şiirinin timsalında verir. O in-yan fəlsəfəsini burada o qədər gözəl çatdırıb ki, fikir versəz bir poemadır. Burada həm Hürmüzdən, yəni qədim o Fars əfsanəsindən mi, bilmirəm Türk əfsanəsindən mi gələn bir hadisə, bir rəvayət var. Eyni zamanda daha böyük bir hikmət, qədim Çin fəlsəfəsindən gələn bir hikmət var. Xosrov şiirindən tanış oldu. Xosrov hökmdar oğludur. Şirin də hökmdar qızıdır, amma biraz aşağı rangda və kiçik bir vilayətdir. Arada heç bir maniye yoxdur. Xosrov Şirinlə söhbətləşirlər, xoş gün keçirdirlər, məclis qururlar, rəqslər, filanlar, obusu, bursu. Amma vüsala yetmək məqamı gələndə Şirin onu saxlayır. Şirin onu saxlayır, deyir ki, biz təbii də əgər sən mənə vüsala yetmək, muradına çatmaq istəyirsə, bunun bir ənənəvi yolu var da, yəni toy eləyək, evlənək və bir ailə sahibi olaq. İndi məntiqlə Xosrov razılaşmalıdır. Bu Xosrov razılaşmır. Niyə? Artıq xarakter çıxır ortaya, psixologiya çıxır ortaya. Deyil, mən hökmdar oğluyam. Əgər sən məndən muradıma çatmaq üçün evlilik tələb eləyirsənsə, artıq mənim sənin sevgimi olan inamım azalır. Niyə? Mən düşünəcəyəm ki, bəlkə heç bu məni sevmir, bəlkə belə şahzadə olmaq üçün, hökmdar xanımı olmaq üçün, yəni elə şahzadədə hökmdar xanımı deyil. Yəni hökmdarın oğlunun xanımı olmaq üçün mənə yalandan sevgi hiss elətdirir. Bəlkə heç sevmir məni. Əgər sən məni doğrudan sevirsənsə, heç nə tələb eləmədən özünü mənə bəxş elə. Yəni mənim ora. Onda mən sənə inanacağam. Ki, yəni sənin məndən heç bir dünyavi təmənnən yoxdur. Nə qədər ki Şirin Xosrovun yanında deyildi. Xosrov parçalanıb dörd tərəfə paralanmışdı. Evlənirdi, bir qadın tapırdı həyatında, kimsə olurdu, amma onlar başlanğıc ola bilmirdilər. Onlar Xosrovu tamamlaya bilmirdilər. Xosrov təsadüfi bir adam deyildi. Xosrov Hürmüzün oğluydu. Hürmüz kimdi? Hürmüz o zərdüştülükdə məhz ədalət, haqq olan o tanrının adlarından biridir. Ahura Mazda. Və birdən-birə onu bir qəhrəman kimi təqdim eləyir Nizami Gəncəvi və onun oğlunu tam paralanmış cəmiyyətə bir yararsız bir insan kimi göstərir. O vaxta qədər yararsız olur ki, qadın başlanğıcı gəlir, onu yığır-yığışdırır. Şirin olmasaydı Xosrov elə o cürədə həyatını başa vuracaqdı. Daha gedib kimisə bir şəkər də gedib o tərəfdən tapardı. Məryəmi tapmışdı, şəkəri tapmışdı, kimisə də yenə də tapardı. Ta Şirini tapana qədər o paralanıb məhv olacaqdı. Və Xosrovun timsalında bütün bir sülalə məhv olacaqdı. Deməli, maddiyyatın müəyyən mərhələlərində səmimiyyətə inam azalır. Və Xosrov da bizdə həmin mərhələdir, hökmdar oğludur. Və bu Şirinin səmimiyyətinə inanmaq üçün ondan təmənnasız vüsal istəyir. Şirin də öz növbəsində bir şərq qadını olaraq, bir Azərbaycan qadını olaraq, sadəcə hökmdarın oğlunun sevgisinə inandırmaq üçün öz şərəfindən, namusundan, ismətindən qurban keçmək istəmir. Çünki öz növbəsində, yenə də gəlir, bu dəfə Şirinin psixologiyasına gəlir. Niyə keçmir? Kimsə deyə bilər ki, qardaş hökmdar oğludur. Əgər
doğrudan da onu sevirsə, eyb yox olmasın, nikahsız filansız, onun muradına çatdırsın və ona sübut eləsin ki, mən səni doğrudan sevirəm. Burada artıq şərq qadınının, Azərbaycan qadınının psixikasına giririk. Nədə? Sən əgər o hərəkəti eləsən, qadın olaraq, illər boyu sənin içində artıq nəyə tərəddüd yaranacaq? Bu adam, bu kişi elə biləcək ki, mən doğrusların tayıyam. Axı, bu hökmdar oğludur, bunun yüzlərlə kənizi var. Və o kənizlər bundan heç nə istəmədən bunu belə deyə də müsala yetirirlər, bunu muradına çatdırırlar. Əgər mən də onlar kimi heç nə istəmədən sadəcə sevgimi buna sübut eləmək üçün və yaxud onun özünə inamını bərpa eləmək üçün mən öz prinsipimdən adlasam, şərəfimdən, namusumdan, ismətimdən keçib bunu muradına çatdırsam, onu mən özümə bağışlaya bilməyəcəm. Və avtomatik mənim beynimdən keçəcək ki, o mənə elə obrusularla eyni gözdə baxır. Məsələn, Məhlim Banu Şirinə məsləhətlər verir. Yəni, bir var, sən sadəcə külək kimi hər yerə gedəsən dəvətsiz, fikir versəz, qapı pəncərəni eyni vaxt açan kimi külək əsir. Sən ona imkan yaradan kimi o gəlir əsir. Həmin o şəkər kimi. Xosrov və Şirindəki şəkər kimi. Amma bir də var, sən dəyərli bir hikmətsən. Səni dərk eləyən üçün getməlisən sən. Səni oxuya bilən, sənə dəyər verən üçün getməlisən. Burada sadəcə bir qadın isməti deyil, həm də hikməti dərk eləyən üçündür. Yüzü götürür, oxuyur o kitabı. Yüz adam oxuya bilər o kitabı, hikməti biri dərk eləyir. Doğrudur mu? Yəni, çoxu götürər, bəziləri götürür, şəkil axtarır kitabda. Xosrov əvvəlcə şəkil axtarırdı o kitabda və tapırdı, rəngli kitablar, şəkillər tapırdı. Amma Şirini görəndə hikməti tapdı. Və anladı ki, ay dili qafir, sən insansan, və sən elə-belə insan deyilsən, sən məsuliyyətli bir simasan. Öhdəndə bir xalq var, bir dövlət var, bir sülalə var. O bunu nə vaxt dərk elədi? Şirin ona açdı o qapını. Və mən burada yenə qayıdıb gəlmək istəyirəm başqa bir məsələyə, bir millət məsələsinə. Fikir versəz, Məhlim Banu yenə də qadın. Şirinə hikmət öyrədir və deyir ki, o aydısa biz Afitabıq, o Çeyxosrovdur, biz Əfrasiyabıq. Bu elə belə deyilmir. Bir sülalə, bir qədim bir sülalə Xosrovdursa, heç də ondan əksik olmayan bir sülalənin sahibi də sənsən. Onun davamısan sən. Və fikir verirsinizsə, o iki güclü hikmətin qarşılaşmasını verir burada. Psixikanın problemləri, kompleksləri, düşüncələr, bunlar artıq sevginin, belə deyə də, sırf hissiyyat üzərinə köklənməyinə mani olur. Bu sevginin növbəti mərhələsidir. Ki, Xosrov şiirində bunu, Leyli Məcnun'da belə şeylər yoxdur. İndi ardınca nə maraqlı şey var? Müasir dramaturgiyaya uyğun incəliklər. Xosrov gedir və Xosrovu, belə deyə də, başqa bir qadının qırmağına salmaq üçün Nizami orada belə bir maraqlı bir xətt qurub. Bunun atasının, atası vəfat eləyir, atasının vəziri bunu elə bir qiyam qaldırır, nə edir, bunu ölkədən qovur. Bu da baş götürür, gedir Bizansa və Bizans imperatoru ona öz qızını verir, çəkir yuxarı başa, küləşən eləyir və bu da razılaşır, təbii ki, heç nəyi yoxdur, yəni artıq sadəcə quru şahzadədir, adı var. Və sonra Bizans hökmdarı buna ordu verir, qoşun verir buna. Bu gəlir öz atasının məmləkətini geri qaytarır. Geri qaytarır, amma bunun arvadı artıq Bizans hökmdarının qızıdır. İndi burada nə məsələ çıxır? Orada verir ki, Xosrov onu çox sevmirdi. Amma eyni zamanda həm də bunun yanında minnətlidir. Niyə görə? Çünki qaynatanın hesabına öz mülkünü geri qaytardı. Yəni, sən elə bir ki, böyük bir şirkət rəhbərisən, sənin atandan qalan miras əlindən çıxır, amma bir nəfər sənə kömək eləyir, sənin borcları, kreditləri verir, səni yenidən ayağa durmağa kömək eləyir, bir başqa bir imkanlı adam. Amma öz növbəsində sən də minnətdarlıq hissi olaraq onun qızını alırsan. Amma həm də eyni zamanda sən o qızın yanında dili qısasan. Niyə? Çünki sənin atanın köməyi ilə mən bu şeylərə nail olmuşam. Təbii ki, o bursu hökmdar qızının Xosrova bu cür müəyyən atmacaları filanı, Xosrova biraz da ondan soyudur filan və yenə gəlir şiirinin yanına.